en çok sevdiğim bir atalar sözü var. Ve hakikaten de öz hayatımda çalışıram ki bunu öz hayat sevizime çevireyim. Ağac bar verdikçe başını aşağı eğer. Atalar öz hayat tarzımı odur ki, quyunu geniş qaz, dərin qaz, özünü içəcəksən. Çünkü mənə çok görürsüz yerli yersiz yalanlar, qoşanlar var. Ona göre de onlara deyirim ki, quyunu geniş qaz ve dərin qaz. Arxadan atılanda ştopla dəyər, itirək kervan keçer. Öz hayat tarzımıza uygun, tən olmasa gen gerek. İşləməyən dişləməz, sonra məsləhətli don geniş olar. Sonra ne var idi? Gülmə qonşuva gələr başla. Özgəsində quyu qazan özü düşər. Əslində bu mən tərzimə uyğundur, amma mənə burada köməkçi insanlar, yaxın dostumuz kömək elədi, yadıma saldı ən azından. İki atalar sözünü deyəcəm. Biri Allahım məni dostumdan qoru, düşmanımı özündə qoruna bilərəm. İkincisi, sağ olsun düşmanım, məni yıxılmağa qoymur. Sağ ol. Ayaqımı yorğanıma görə uzat. Deməli, mən hər zaman çalışmışam ki, ən azından belə deyək də, ayağımı yorğanıma görə uzadım. Ona görə belə bir atalar sözü var ki, ayağımı yorğanıma görə uzat. Çalışmışam ki, elə məhz bu məsələ görə uyğunlaşım. Dama dama. Göl olar. Halva halva ilə deməklə ağız şirin olmur ki. Güc birlikdədir. 1-3-1 piç. İşləməyən dişləməz. Mənim həyat tərzimə uyğun budur. İşləməyən dişləməz. Etiramın. İgid odur atdan düşə atlana, İgid odur hər əziyyətə qatlana.